ARB kanalında yayımlanan ilgizlə izlə verilişində gərginlik yaşanıb. Oxu 24.com-un məlumatına görə canlı yayım zamanı qonaqlar arasında müzakirə zamanı dava düşüb verilişin aparıcılarından olan Pərvanə Tahirqızı fikir bildirmək istəsə də ekspertlərin mübahisəsi ona danışmağa imkan verməyib. Bu zaman aparıcı əsəbləşərək canlı yayımda efiri tərk edib. Baş verən qalmaqaldan sonra efirdə fasilə yaranıb.